Azərbaycanın ilahiyatçısı Padşahın Həsənli dünyasını dəyişibdir. Padşahın Həsənli haqqında danışda dastanlar yazılar, hikayeler yazılar, kitablar yazılar. Çünkü Padşahın Həsənli tək İslamı deyil, dini değerleri deyil, eyni zamanda əxlaqi değerlerin, milli değerlerin insanlara çatdıran bir insan idi, dahi bir şəxsiyyət idi, bir alim idi deyil. Bir alim dünyasını dəyişərsə, oradan bir aləm gedər. Çox üzücü bir hadisə oldu. Mən iki dəfə bizim görüşümüzdə iştirak edib Padişahın Həsənli bəy bir təmənnası şəkildə bir zəngimizə, bir fahişimizə gəlib iştirak edibdir. Padişahın Həsənli həqiqətən gəncliyə bir nümunədir. Gəncliyin bir nümunəsidir. Gəncliyi yetişdirən bir nümunədir. Bugünə kimi gəncliyə çox büyük dəstək verən, gəncliyin əxlaqi, milli dəyərlərini diqqət edən və onları doğru yolda getmək üçün hər bir dəstəyə göstərən bir insandır. Onun möcüzələri tək İslamı yönündə deyil, əvvəl dediyim kimi. Və eyni zamanda Hadşahın Həsənli həqiqətən bir İslamla məşğul olmayan, dini maraqları olmayan insanların da həyatında bir dəyişmə səbəb olan insandır. Dinlə maraqlanmayan insanlar belə Hadşahını böyük sevgiyle izleyirler ve onun bir paylaşımı gördüm. Bir gün dedim, ben dedi dostlarımın çiğninde gideceğim. Hakikaten bir gün biz de birilerinin, işte ailemizin, sevdiklerimizin, bizi sevenlerin, belki de bizi sevmeyen insanların hatta çiğninde gideceğim. Ama bugüne göre, bugünün değerini bilmek lazımdır. Bugünün kadrini bilmek lazımdır. Bugün bizim için o kadar çok değerlidir ki, sabah kalkanda belki de biz de bu hayatta, belki ben de bu hayatta olmayacağım. Ama bugün, bugünün için yaşamak lazım. Bugünün değerleri için yaşamak lazımdır. Yaxşılıqlar için, yaxşı əməllər için yaşamak lazımdır. Başta Adşahın Həsənlinin ailəsi olmaqla bütün Azərbaycan xalqına, Azərbaycan gəncliyinə başsağlığı verirəm. Allah'tan səbr diləyirəm.